İnsanların qəlbini və ruhunu ilahi hikmətlə nurlandıran Ramazan bayramı birliyin, həmrəyliyin, dostluğun rəmzidir həm də. O dostluğun ki, heç vaxt sarsılmır. O həmrəyliyin ki, hər zaman yaşayır. O humanizmin ki, insana xas olan ən yüksək mənəvi keyfiyyətdir. 12 yanvar əsgər ölümünə son aksiyasına görə həbs olunan Tural Abbaslı bu müqəddəs bayramı evlərində qeyd edə bilməsi də dostları onun ailəsinin bayramını təbrik etməyi yaddan çıxarmayıb. Bir neçə keçmiş vicdan məhbusu həmrəylik nümayiş etdirərək Tural Abbaslının evində olub. Bu isə ailəyə böyük sevinç bəxş edib. Bugünkü toplantımız növbədən kənar, necə deyirlər, fövqəladə toplantıdır. Bu da ki, ölkədə bağlı repressiyalarla bağlı toplantıdır. Yox, bizim ölkədə repressiyalar həddin aşıb. Heç birimizə indi hal-hazırda qarantiya yoxdur. Nə konstitusiya, nə bir qanunverici orqan bizə qarantiya yoxdur. Ha, hər birimiz burdan çıxan kimdə həbs olunaq bilərik. Sabahsı gündə həbs oluna bilər, cibimizdən narkotik da çıxa bilər, silah da çıxa bilər. Biz bugün Müsavat Partiyasının divan üzvü Tural Abbaslının ailəsini ziyarət etdik. Tural Abbaslı dünən qanunsuz olaraq 15 sutka həbs olundu. Yəni, bu onun göstərisidir ki, Azərbaycan hakimiyyəti yenidən repressiyalara əl atır kritik məqamlarda. Prezident seçkiləri yaxınlaşır. Hakimiyyət çıxılmaz duruma düşdükdə yenidən öz köhnə metodlarına əl atır. Ona görə də bu tam sifariş idi. Bir gecənin içində qərar verildi ki, Tural Abbaslı həbs olunsun. Biz gözləyirdik ki, bu Tural Abbaslını 3 ay, 2 ay müddətində həbs etsinlər, amma 15 sutka həbsə məhkum oldu. Bu necə deyirlər, deyir, görünən dağa nə bələdçi. Yəni bu hakimiyyətin artıq prezident seçkiləri yaxınlaşdıqca dalana dirənməyini göstəricidir. Seçkilər yaxınlaşdıqca hakimiyyət daxilində də qeyri-müəyyənlik var. İstər namizədlik məsələsində, istər digər məsələlərdə. Ona görə çıxılmaz vəziyyətdə düşdükdə artıq müxalifətdə repressiyalara, həbslərə əl atırlar ki, bir növü insanların, cəmiyyətin başını qarışdırsınlar. Amma Tural bəy həbslərdən, repressiyalardan çəkinən bir şəxs deyil. Azərbaycanda da necə deyərlər, qorxmayan, çəkinməyən, geri durmayan az sayda olan siyasətçilərdəndir Tural bəy. Ona görə də Tural bəy bu həbsdə Tural bəy heç pis təsir etməyəcək. Heç bir ili tamam olmadı. Təzə tamam oldu Tural bəy həbsdən çıxmağını. Bildiyiniz kimi Tural bəy 2011-2 aprel hadisələrinə görə, mitinglərinə görə həbs olunmuşdu. Bir il 3 aydan çox həbsdə oldu. O həbs müddəti belə Tural Abbaslını yolundan döndərə bilmədi və inşallah bu həbsdə Tural Abbaslını heç vaxt yolundan döndərə bilməyəcək. Tural Abbaslının həbsini biz siyasi sifariş kimi qəbul edirik. Nəzərinizə çatdırım ki, 2-3 gün bundan əvvəl rəsmən olaraq Respublikada oktyabrın 9-u prezident seçkiləri günü elan edildi və ondan 2 gün sonra Tural Abbaslının, yəni ki, heç bir dəlil olmayaraq, heç bir sübut olmayaraq, yəni ki, mitingdə, yanvar Gəncərə dəstək, Gəncərin mitingində, əskər ölümlərinə əleyhinə çıxan bir mitingdə o cərmənin əvvəl pul cəriməsinin işə, yəni məcburən işə o qanunlarla, yəni ki, qanunsuz tətbiq olmuşdu. Onu tətbiq edəndən sonra təzədən inzibati xətalar məcəlləsində 15 sutka verildi və biz daha çox gözləyirdik. Sadəcə olaraq son 2 gündə baskı çox oldu. Məhkəmə prosesində tanınmış hüquq müdafiəsi Sinovalla Cəfərov iştirak edirdi və sübutlarla, faktlarla ortaya qoydu ki, bu həbs qanunsuzdur və bu, belə deyək, Avropa kulvarlarına qədər gedə biləcək bir məsələdir və görünür hakimiyyət tərəddüd edəndən sonra 15 sutqayla kifayətlənir. Belə deyək, hələlik kifayətlənir 15 sutqayla. Biz bunu qınıyırıq və Müsavat Gəncə Təşkilatı olaraq da biz bu bəyanat yayıldı bu barədə və bizim üçün təəccüblü deyil. Bu cür həbslər və prezident seçkiləri əvvəl az qalıb və biz bu cür həbslər, bu cür repressiyalar hakimiyyətin gözləyirik, buna hazırıq. Amma buna da, belə deyək, adekvat cavab verməyə də özümüzdə güc görürük.
Və bu həbslərin də bu mənə 2011-ci ilin aprel hadisələri, mart hadisələri xatırlatdı. Belə deyim, Ərəb Baharı adlanan bir cərəyan o vaxt Azərbaycanda da qısa müddətdə də olsa əsmişdi. Orada da əsas zərbə Musavat Gəncəyə təşkilatının rəhbərinə Tural Abbasıya dəymişdi. Yəni Musavatçı Gəncəyə qarşı repressiyalar olduğunu bildiyiniz kimi Musavat Gəncəyə təşkilatının rəhbəri demək olar ki, həbs edilmişdi. Və indi prezident seçkilərində də bu cür təhlükə var. Amma hesab edirəm ki, artıq hakimiyyətin limiti tükənir və son, belə deyək də, gücünü xərcləməkdədir və bu gücün də onun hakimiyyətdə qalmağına növbəti 5 il hesab edirəm kifayət edəcək. Hesab edirəm ki, hakimiyyət orqanları öz repressiya maşınını yenə də işə salıb. Bildiyiniz kimi Tural Abbaslı bu yaxında yəni türmədən azad olunmuşdur. Onu da o vaxtı qanunsuz və vicdan məhbusu hesab etmişdilər. Bu günlərim o əsgər ölümü ilə əlaqədar həbs olunub və Turalın öz prinsipiallığını göstərib hakimiyyət orqanlarının qanunsuz qərarlarını icra etməsini mən şəxsən bir hüquq müdafiəçisi kimi, bir Turalın müdafiə edən bir şəxs kimi yəni onu dəstəkləyirəm və hesab edirəm ki, bu günlərim hakimiyyət orqanlarının praktiki vəzifələrindən sui-istifadə edib Tural Abbaslıya qarşı 15 sıqqa cəza verilməsi bu tam qanunsuzdur. Mən faktı ki, Azərbaycanda bir gün hakimiyyəti antimilli və korrupsiyonel adlandırıram və qeyd etmək istəyirəm ki, yaxşı olardı ki, ölkənin prezidenti də, ölkəni idarə edən şəxslər də həbslərlə yox, insanlardan bir soruşsunlar, onlar nə istəyirlər. Yəni, insanların problemini həll etsinlər. Yoxsa, belə deyək, türmələri vəzifələrindən, hakimiyyət orqanları vəzifələrindən istifadə edib türmə cəza çəkmə müəssisələrini öz şəxsi, belə deyək, şəxsi, demək, öz, demək, şəxsi bir idarəsi kimi istifadə edib insanları türməyə, insanları cəza etmə müəssisəsinə göndərilər və insanları sındırmaq istəyirlər. Mən elə gəlir ki, bu tam səmimi deyirəm, axılsızlıqdır. Ona görə ki, azadlıq ruhunu azadlıq sevərlərdən almaq mümkün deyil. Bu artıq bu bütün dünyaya bəllidir ki, yəni bütün dünya sivilizasiya gedir. Heç vaxtı tarixin qanunu var, geriyə getmir. Amma çox təəssüflər olsun ki, Azərbaycan hakimiyyəti sivil demokratik cəmiyyət hüquqi dövlət qurmaq əvəzinə quldarlıq dövrünə geriyə addımlayır. Və nəticə itibarilə sözsüz ki, bu prezident seçkilərində hakimiyyət üçün çox ağır olacaq. Mən onlara bir daha deyirəm ki, hətta belə deyək, hətta İlham Əliyev qanunsuz seçilsə də belə idarə etmək olmaz. İsmaillı, Kürdəmir, Quba, binə hadisələri, əsgər ölümünə olan hadisələr bir daha onu göstərdi ki, xalq yaşamaq istəmir belə. Və mənə elə gəlir ki, axıra əvvəl bir hakimiyyət orqanlarında bir sivil düşünən bir insan lazımdır ki, başa düşsün ki, demək, belə idarəçilik etmək olmaz. Faktiki olaraq bu dəhşətli bir situasiya alınıb indi. Türmələrə cavanların əqidəsini qırmaqla nə qazanırlar? Bilirsiniz ki, torpaqlarımızda 20% işğal olunub. Sabahlan bu müharibə başlasa, sabah bu hakimiyyət tez-tez dediyi lazım gəlsə, bu müharibədə kim döyüşəcək? Bu əqidəsi sınmış gənclərmi? Ona görə də hesab edirəm ki, Tural Abbaslı bir gənclərə nümunə olaraq göstərdi ki, bu hakimiyyətdən qorxmaq lazımdır, növbə türmədən qorxmaq lazımdır. Mən alqışlayıram və onu müdafiə edəcəyik. Amma sonda onu bildirmək istəyirəm ki, mən prezidentə, ölkəni rəhbərliyə edən şəxsə İlham Əliyevə müraciət edirəm ki, bir yaxşı oturub düşünsünlər, fikirləşsinlər. Öz xalqına qarşı repressiya, öz xalqına qarşı siyasi terror edən hakimiyyətin heç vaxt sonu olmayacaqdır. Əlbəttə, Tural Abbaslının həbsi qeyri-qanunudur. Çünki Tural Abbaslı hamı bildiyi kimi siyasi fəaliyyətinə görə, siyasi əqidəsinə görə həbs olunub. Tural Abbaslı yanvar ayının 12-si əsgər ölümlərinə yox etiraz mitingində tutulub, cərimə olunduğu üçün, o cəriməni işləmədiyi üçün, eyni zamanda bildiyimiz kimi ölkədə
əhalinin eyni zamanda Tural kimi gənclərin böyük əksəriyyəti işsizdir. İş problemdir Azərbaycan Respublikasında. İşləmədiyi üçün həmin cərməni ödəmək imkanı olmayıb və yenidən siyasi proseslər belə deyək yaxşıya doğru cəryan elədiyi üçün Tural Abbaslını neytrallaşdırıblar burada. Bu proseslərdən ki, seçkidə fəal ola bilməsin. Bildiyimiz qədər Tural Abbaslı Müsavat Partiyasının Gənclər Təşkilatının sədridir, eyni zamanda divan üzvüdür. Müəyyən qədər gənclər onun ətrafında birləşib. Həmin gənclərin həm də gözünü qorxutmaq üçün bu həbs ona hesablanıb. Necə oldu ki, proses inkişaf elədiyi mərhələdə Tural Abbaslını həbs elədilər. Əgər elə isə Tural Abbaslını bir ay, iki ay, üç ay, beş ay bundan qabaqda yaxud prezident seçkilərindən sonra da həbs eləyə bilərdilər. Yəni, yekdil fikrimiz ondan ibarətdir ki, Tural Abbaslı siyasi fəaliyyətində görə həbs olunub, həm də Tural Abbaslının ətrafında birləşən gəncliyin gözün qorxutmağa hesablanmış bir həbsdir. Deməli, bugün Tural Abbaslının evində bizim Aliyan siyasi məhbuslar 2 aprel dustaqları yığışmışıq. Buna səbəb ölkədə olan repressiyalar siyasəti, ölkədə olan sərbəst toplaşma, söz azadlığı, konstitusiya tapdalamağın səbəbidir. Bugünkü günə bu prezident seçkiləri ərəfəsində həbslər o həddə çatıb ki, onları indi bəyanat yazmışam, amma onları sadalamaq mümkündür. Elə son bir 10 günün içində Gənclər Təşkilatının 3 nəfər üzvü həbs olunub. Reportyorlar Sərdar Əli Beyli həbs olunub. Xanım Xədicə İsmayılovaya çirkin kampaniya aparılır. Və dünən də ardıcıl olaraq Müsavat Partiyasının divan üzvü, Gənclər Təşkilatının sədri Tural Abbaslı həbs olunub. Bu Tural Abbaslının həbsi yenə də göstərir ki, nə qədər təzyiqlər olur bunun və onun özünün ailəsinə. Keçən dəfə 2 apreldə bizi həbs eləyəndə Tural həbsdə ola-ola bunun evini dağıtdılar, evindən köçürdülər. Ailəsinə çox təzyiqlər görüldü. Qardaşları işdən çıxardıldı, anası işdən çıxardıldı, anası qalmışdı elə yozu gözü yolda ki, oğlu həbsdən gələcək. O zaman da evlərini də söktülər, onlar məcbur oldu ki, keçsin başqa evə. İndi yenə həmin hadisələr təkrarlanır, yenə də evləri sökülmək üzrədir. Özünü də atıblar həbsə. Həbsə nəyə görə atıblar? Deməli, 3 mart əskər ölümünə etiraz olaraq aksiya keçirməyə görə bunu cərimələndiriblər. Bir hadisəyə görə əvvəl cərimə məhkəməsi keçdi. Sonra buna məcburi iş əməyi məcburi qərarı çıxartdılar. Və sonra ardıcıl bir günün içində məhkəmə edib 15 sutka müddətinə azadlıqdan məhrum elədilər. Bu müqəddəs Ramazan ayrı bayramında özü dindar oğlan, ali savadlı, işsiz qalan adam məhbəsdə keçirməlidir bu bayramı. Bu haqsızdır, ədalətli son həddə gəlib çıxıb və bizim heç bir gücümüz çatmır bunların qabağını almağa. BMT-nin sərbəst toplaşma və azadlıqla bağlı qətnamələr, Avropa Birliyinin qətnamələri, Azərbaycan Konstitusiyası qalıb hansı bir cinayətkar hakimiyyət qruplaşmalarının ayağının altında. Biz, siyasi məhbuslarsız Azərbaycan, həbsdən keçmiş dustaqlar qətiyyətlə pisliyirik bu həbsləri, qətiyyətlə pisliyirik bu məhkəmələri, sifarişli məhkəmələri, məhkəmələri döndəriblər çörək qazanmaq peşəsinə, o həddən, o səbəbdən də baxmayaraq ki, analar qalır gözü yolda, analar qalır qəpi quruş yığa-yığa uşaqlarına pirdaça sövqət hazır qətiyyətlə pisliyirik bu siyasi repressiyaları və hakimiyyətdən tələb eləyirik. Siyasi məhbusları azad olunmalıdır, siyasi repressiyalara son qoyulmalıdır və normal şərait yaradılmalıdır ki, prezident seçkiləri keçirilsin.
Bu barədə bizim qatına bəyanatımız bütün səfirliklərə yayılacaq, bütün beynəlxalq təşkilatlara yayılacaq. Ümumiyyətlə bir şey deyə bilərəm ki, mən Tural Abbaslı ilə 14 aylı Cəhmə müəssisəsində uzun bir müddət bərabər olmuşam və orada olduğumuz müddətdə bir neçə bayramı biz bərabər həbsdə qeyd eləmişik. Və çox ümid edirdim ki, artıq bu il və xüsusilə də bu Ramazan bayramını o azadlıqda keçirər, amma öz demokratik və konstitusiyon hüquqlarına istifadə elədiyinə görə bugün Tural Abbaslı həbsdədir və bugün təkcə Tural Abbaslı yox, həm də nidacı gənclər, həm də öz demokratik və konstitusiyon hüquqlarından istifadə elədiyinə görə həbsdə olan bütün gənclərin Ramazan bayramı münasibəti ilə mən təbrik edirəm və çox ümid edirəm ki, yaxın gələcəkdə biz öz hüquqlarımızdan istifadə elədiyimizə görə, öz fikirlərimizi açıq ifadə elədiyimizə görə heç vaxt artıq gənclər həbsdə görməyəcək. Turalın o yanvar ayının 12-sində gənclərin mitinq olmuşdu, əsgər ölümünə yox. O zaman 600 manat onu cərimə eləmişdilər. Sonra bunlar bu cərimədən boyun qaçırdılar. Məhkəmə oldu neçə dəfələrlə. Nəhayət o Turalı çağırdılar və cəriməni 220 saat əməklə, icbari əməklə əvəz elədilər. Amma demişdilər ki, cərimə öz yerində qalır. Amma qərar gələndə, Turala qərarı göndərəndə orada göstərmişdilər ki, cərimə ləğv olunur. Və Tural mütəmadi olaraq o yüz, deməli o sənəd göndərmişlər Nəsimi rayon icra hakimiyyətinə. Nəsimi rayon icra hakimiyyəti də onu 41 nömrəli deməli mənzil istismar idarəsinə göndərmişdi. Onlar da fəhlə kimi bunu işə götürmüşdülər. Tural hər gün 4 saat orada, indi mən bilmirəm hansı iş fəhlədirsə, yəqin nə işə deyirdilərsə o işi görürdü. Hər gün gedirdi sadəcə olaraq. Bir neçə dəfə də Navilla xanım giri, yəqin siz bilirsiniz ki, qadın hüquqları cəmiyyəti, insan hüquqları, monitor qrupu. Neçə dəfə gəldilər, Turalı iş yerində çəkiblər, işlədiyi yerdə də görüblər. Və bir gün, bir üç gün bundan qabaq, deməli, Nəsim rayon məhkəməsinin icraçıları zəng elədi. Turalı çağırdı ki, rəis sənlə görüşmək istəyir. Tural onlara sual verdi ki, rəisin mənlə nə işi var? Dedi ki, elə belə söhbətə çağırır. Və Tural gedib ora, deməli, rəislə söhbət eləyirmiş. Sonra bir nəfər gəlib ki, hər şey hazırdır, düşün aşağı. Tural deyir, düşdüm, gördüm ki, məhkəmədir. Heç buna deməyiblər ki, sənin məhkəmin verir. Təbii, Tural orada etiraz edib ki, mənim vəkilim yoxdur, vəkilsizəm. Ona görə ayın deməli 7-sində saxladılar, dünən 8 idi, məhkəmə oldu və biz elə bilirdik ki, yəqin ki, 2-3 ay həbsdə saxlayarlar, 11 sutka verdilər. Bilirsinizmi, bütün bunların hamısı ədalətsiz bir qanundur, ədalətsiz bir sistemdir. Tural və yaxud da Turalla bərabər o mitingdə iştirak eləyən gənclər və həm hakimiyyətə nə deyirdilər ki? Hakimiyyətə deyirdilər ki, əsgər ölməsin. Əsgərlərimiz əgər doğrudan da bizdə sülh müqaviləsi bağlanıbsa, atəşkəs bağlanıbsa, niyə bizim hər gün bir əsgərimiz ölür? Ya deyirlər ki, özünü səhv oldu, atəş açıb öldürüb, ya deyirlər ki, erməni güləsinə tuş gəlib. Nə bilim, hər dəfə bir bahanə ilə onlar başa düşürlərmi ki, bir evladı 18 yaşına qədər saxlayamaq üçün insanlar nə qədər əzab çəkir? Onlar əzab çəkmirlər, çünki onların balaları xalqın pulunun hesabına yağ içində böyrək kimi böyüyürlər. Və nə də istəyirlər, eləyirlər. Onlara nə vətən lazımdır, nə vətəndaş lazımdır, onlara nə tərbiyə lazımdır, onlara nə vətənsevərlik lazımdır. Onlar Tural kimi gənclərə, sizin kimi gənclərə tərbiyəsiz baxırlar. Tərbiyəsiz kimi. Çünki siz qışqırırsınız, şuar deyirsiniz və öz haqqınızı tələb edirsiniz. Onlar sizə tərbiyəsiz kimi baxır. Yəni, məmurların evladı sizlərə elə baxırlar. Onların əqidəsi tamam başqadır. Onlar xalqın pulunu talamaqla, xərcləməklə, özlərinə böyük məclislər qurmaqla, nə bilim, xaricdəki o tanınmış müğənnilərə bahalı hədiyələr almaqla, başqa ölkələrdə özlərinə böyük villalar almaqla, torpaq sahələri almaqla məşğuldur. Onlar nə bilirlər vətənləri? Onlardan soruşsan ki, Azərbaycanın neçə rayonu var? Heç onu da bilmirlər. Onlardan soruşsanız ki, Azərbaycanda neçə ölkə, neçə rayonumuz erməni tapdaq altındadır, heç onu da bilmir, heç sayı da bilməzlər. Çünki onların bizim vətənindən xəbəri yoxdur. Məmur balaların hamısının bizim vətənin onlara ancaq pulu lazımdır. Pul da onların əlindədir.
ben bu indiki gençler ne istiyor? İstedikleri sadece olarak odur ki, bize demokratiya verin. Demokratiya yoktur, avtoritar rejimdir. Böyle rejimde insan yaşayabilmez. Bunlar elə bilirdiler ki, ömrü boyu bu Azerbaycanı istedikleri kimi idare edebilirler. Ama onlar düşünmürdüler ki, yerden gençlik kalkır. 21. əsrin gençliği. O 21. əsrin gençliği bunlara imkan vermeyecekler ki, bunlar avtoritar rejimle axıra kadar geçsinler. Ve inşallah, ve inşallah. Bu seçkilerde her şey aydın olur. Ve Tural'ın tutulmağını da ben təbii qanunsuz hesab edirəm. Tural'ın hiçbir günahı yok. Derece de Tural'la beraber tutulan, cərim olanlar veya da təqib olanlar. İndi her dəqiqədə bir şey bahane edib. Gənclərin hamısını tuturlar. Onlar gəncləri tutmaqla 15 tutuqa, 2 ay, 3 ay. Mesela onun idatçılar neyini yiyib? Molotov kokteyli. O ne olan şeydi? Ki bunlar sadece olarak o kadar narkotikle tuttular ki, fikirleştiler ki, harici ülke fikirleştiler ki, Azerbaycan'da hamı narkomandır. Ona göre indi de Molotov kokteylini çıxardılar ki, bundan istifadə edilir. Ne bileyim, Turalı tuturlar ki, niye sen əsker ölümüne yok deyirsən? Birini tuturlar ki, sen niye haqqını tələb edirsən? Belə-belə gənclərin gözünü qorxutmaq olmaz. Əgər bu gənclərin anaları, ataları, indiki hakimiyyəti Sovet hakimiyyətindən qopartdılar, ve azad bir ölkəni bunlara verdilerse, həmin ata-anaların evlatları da onlardan demokratik ölkə tələb edir. Bu tələb onlar həmişə eləyəcəklər, həmişə də bu tələbin üstündə, inşallah bu tələbin üstündə dayanıb öz arzularına çatacaklar. Mən Tural'ın tutulmağından narahat deyiləm. Tural 13 ildir Müsavat Gənclər Təşkilatı Müsavatdadır. 6-7 ildir Müsavat Gənclər Təşkilatının sədridir. Milli Şuranın üzvüdür. Müsavat divanının üzvüdür, İctimai Palatanın üzvüdür. Mən narahat deyiləm. Yəni, evlat dünyaya gəlir, evladı böyüdürük ki, vətəni qorusun, xalqı qorusun, ananı qorusun. Əgər evlat o funksiyaları yerinə yetirməyəcəksə, kimə lazımdır? Mən Turalla da, bütün siz gənclərlə də fəxr edirəm və mən bilirəm ki, biz sizə azad torpağımızı verdik, siz də bizim o azad torpağın demokratiyasını verəcəksiniz. Biz bunu istəyirik sizdən.